Bizim Azərbaycanımızda çox istedadlı şairlərimiz var. Bəli. İstər orta nəsil nümayəndəsi, istər yaşlı nəsil nümayəndəsi, istər də gənclərimiz var ki, onların çox gözəl şeir nümunələri var. Və bizim sənətkarlarımıza çox şairlərimiz, yəni böyük simalarımız şeirlər yazıb. Bəli. Bizə yazılan o şeirlərin bir neçəsini efirdə demişik, amma bizim bir gənc yazarımız var, Aşıq Söhbətin qardaşı oğlu, bizim böyük sənətkarımız. Aha. Aşıq Hidat Söhbətə. Hidat Əminin gözəl bir istedadlı oğlu var, Osman. O mənə bir şeir yazıb, dəfələrlə məndən xahiş eləyib ki, o şeiri niyə efirlərdə sən demirsən? Biraz o təvəzkarlıq məsələsi var, yəni biraz özünün işləbiyyəlik məsələsi var. Amma icazə versəydiniz, bugün o Osmanın yazdığı şeir deyərdim, həm də bir balaca, daha da ona bir stimul vermiş olardıq icazəmizlə. Ay Fəzail ağrın alın, sarı teli dilə gətir. Göydə uçan o yaşıl baş sonaları gölə gətir. Miskinlinin ilk nübarı seyrir gəl dağları. Uçub gedən durnaları qaytar bizim elə gətir. Osman deyər xoş avazla, həm baharla, həm də yazla, əlindəki telli sazla, könülləri ələ gətir. Var ol Osman.